Ermənistanı silahlandıranlar və bununla məqsəd nədir və gələn silahlar nələrdir, nə cür effekt olacaq? Bunu hazırda bizimlə canlı bağlantıda hərbi ekspertimiz var, Tərlan Eyvazov bizimlədir. Salamlayırıq sizi Tərlan bəy. Salam, günaydın. Az öncə biz xəbərimizi də təqdim etdik. Böyük ehtimal sizin də məlumatınız var. İran üzərindən axşam saatlarında Ermənistan ərazisinə bir yük maşınları keçir. Həmin kadrlarda biz təqdim etdik. Yəni böyük ehtimalla üzəri örtülmüş, gizlədilmiş formada Ermənistan ərazisinə daxil olub və bunun silah olmama ehtimalı demək olar ki sıfırdır. Yəni biz burada həmin o silah tədarükçülərinin variantlarını bir-bir sadalamağa çalışdıq. Qonağımızda Rusiya variantını müzakirə etdik. İstərdim digər ikinci bir variant olaraq Hindistan və üçüncü bir ölkə olaraq İranın da adı hallanır. İstərdim bunu bir qədər sizinlə müzakirə edək. Bəli, tamamilə haqlısınız. Təbii ki, sizə verilən göstərilən o videodan başqa aidiyyatı orqanlarımızda onun hansı məqsədlə daşındığı, hansı silahlar olduğu barədə də məlumatlar olmamış deyil. Bu təbiidir. Digər bir tərəfdən bu vaxta qədər təbii ki Ermənistanı hələ bizim vətən savaşına qədər 44 günlük müharibəmizə qədər tamamən Rusiya təmin edildi və hətta 44 günlük müharibə zamanında belə Rusiya istər uçaqlar, təyyarələr vasitəsilə, istərsə də deməli müxtəlif regionlardan keçməklə İran üzərindən Ermənistanı silahla, ən əsas isə sursatla, mərmi ilə təmin edir. Təbii ki, bunlar arasında müəyyən qədər fasilə yarandıqda, hər hansı bir səbəblərdən, həmin kalibrdə olan mərmiləri İran dövləti özü Ermənistana çatdırırdı. Bu barədə də mətbuatda da deyilib, aidiyyatı orqanlarımızın da məlumatı vardır. Bunlar əsasən 130 mm-lik və 155 mm-lik mərmilərdir ki, D-30 markalı qaubitsələr üçün nəzərdə tutulur. Təbii ki, bildiyimiz kimi, hamı gözəl bilirik, dəfələrlə müharibələr keçmiş bir ölkənin vətəndaşları olaraq bilirik ki, müharibələrdə ən əsas işlənən mərmilərdir, patrondur, sursatdır. Onların isə təmin olunması Azərbaycan tərəfi də İranla o vaxtlar hələ 44 milyon dollarlıq məbləğində müqavilə bağlamasına baxmayaraq, İran müharibə başlayarkən bunu bizə satmaqda imtina elədi və sonra təbii ki, bunu da qaytardı. Yəni, bugün isə bildiyimiz kimi dəfələrlə sizin ekranlarda barədə ekspertlərin tərəfindən məlumat verilib ki, istər Hindistandan İran üzərindən, istərsə də Fransadan, deməli Qaradəniz və Gürcistan üzərindən Ermənistanın silahlanması davam edir. Təbii ki, bizlər də bu yöndə olan açıqlarımızda bildirmişik ki, bu gətirilən silahlar istər Fransanın olduğu silahlar olsun, istərsə Hindistanın əsasən vermiş olduğu silahlar köhnə sovet silahlarının əsasında düzəldilmiş silahlardır. Bunların arasında Mark 155 özü yeriyən qabıçalardır, 155 mm-lik onlarda. Və həmçinin yayılım atəşlər sisteminə daxil olan pinakadır ki, o da qıraq sistemi əsasında düzəlib. Amma onun üstünlüyü, heç bir üstünlüyü yoxdur. Çünki bu artıq 70-ci illərin silahıdır. Orada olan onun şəxsi heyəti 6 nəfərdən ibarətdir. Bugün isə müasir qurğular, hansı ki bizdə vardır, onların maksimum heyəti 4 və ən müasirlərin isə heyəti 2 nəfərdən ibarətdir. Sözüm bunda yox. Sözüm təbii ki, ondadır ki, ən əsası Ermənistanı, bax bu dövlətlər bizlə güya üzdə dost olan, amma arxada isə onu daima silahlandırmada davam edən bax bu ölkələrdir. Qısa şəkildə mən ələlik bunları deyə bilərəm. Buyurun, əgər sualı varsa. Tərlan bəy, siz düzdür, Rusiyadan gələn silahların bir neçəsinin adını çəkdiniz. Burada xatırlayırsınız, siz Rusiya ilə Ermənistan arasında bir yarım milyardlıq, 500 milyon dollar məbləğində müqavilə imzalanmışdı bir müddət öncə. Razılığa da gəlinmək üzrə idi, elə son olaraq da gəlinib və onun müqavilində də Ermənistana silah göndərilib. Həmin silahların içərisində smerç tipli raketlərin olduğu da bildirilir. Bəs bunlar necə? Bəli, bəli, tamamilə haqlısınız. Məsələ buradadır ki, mövcud məlum olan Ukrayna müharibəsi, Ukrayna cəbhəsi, Rusiyanın həmin müqavilə, yəni hələ baxmayaraq ki, ondan öncə imzalanmışdı və onun pulu da, səhv etmirəmsə, 400 milyon dollardan bir qədər artıq olan bir məbləğ köçürülmüşdü. Amma Rusiyanın deməli, bu müharibə səbəbindən onları göndərməyə biraz təxirə düşmüşdü. Amma indi isə Rusiya öz silah arsenalını yenilədiyi və silah istehsalını artıq
öz qaydasına qoyduğu üçün və təbii şəkildə həmin o sifarişləri yerinə yetirməkdədir və yenə də öz strateji müttəfiqi olan Ermənistanı deməli, təmin etməkdədir. Çünki Ermənistanın artıq iqtisadiyyatında müəyyən qədər də olsa irəliləyiş olduğuna görə onun başqa bazarlardan deməli, dollar verib almasını təbii ki, Rusiya silah tədarükçüləri qəbul edə bilməz. Çünki o Ermənistan onların elə köhnə müştərisidir. Və bu işdə davam olunmaqdadır və tərəflər etdiyimiz kimi istər İran, istərsə də ki, Hindistan məsələsi də əvvəl bağlanılmış olan müqavilələr əsasında davam etməkdir. Burada bir məqamı da xahiş edirəm nəzərə alaq ki, hələ bizim 44 günlük vətən başlayıqdan sonra mətbuatda gedən bu məlumatlar var idi ki, tank əleyhinə, təyir deyilək, qısa desək, əleyhinə olan raketlər ki, hansı ki, deməli, İran istehsalıdır, Almastronun bir adı, bir də başqa adlı adlanır. Onların hər bir markasından 500 ədəd Ermənistan ordusuna, xatırlayırsınızsə, hədiyə verilmişdir. Həmçinin bugünün özündə də ən müxtəlif ranglı pualar, əsasən kəşfiyyat və zərbə puaları deməli, İran tərəfindən, İran istehsalçıları tərəfindən Ermənistana verilməkdədir. Düzdür, İran variantından danışırıq, Tərlan bəy. İranın yaxşı Ermənistanı belə bir məqamda, hansı ki, Azərbaycanla münasibətləri var. Xatırlayırsınız, son bir əməkdaşlığımız oldu İranla, İran ərazisindən Naxçıvana kommunikasiya xəttinin çəkilməsi ilə bağlı. İranın yenidən Ermənistanı silahlandırma variantının əsas səbəbi Zəngəzur ola bilərmi? Yəni, Zəngəzur məsələsi yenidən gündəmə gəlib və İran bundan narahatdır və arxa planda Ermənistanı yenidən mi silahlandırır? Gəlin, belə deyək, ümumiyyətlə, İran və Ermənistan arasında hələ hər iki dövlətin istiqlaliyyətindən, ikinci dövlətinin bərpasından sonra hər vaxt yaxşı münasibət olub və heç də təsadüfü deyil ki, Ermənistanın birinci prezidenti Petrosyan özü etiraf etmişdi ki, biz Qarabağ savaşında ona görə qalib olduq ki, ona görə duruş gətirə bildik ki, çörəyimizi İran verdi, silahımızı isə Rusiya verdi. Bugün də bu davam etmədə bir anda olsun bu iki ölkə arasində əlaqələr səngimib. Daima yüksələn xəttə gedib. Həmçinin təbii ki, Gülsün vurguladınız ki, Zəngəzur məsələsində də İranın mövqeyi aydındır. İran dəfələrlə son vaxtı yenə də bəyan elədi ki, hələ bu ildə, yanvar ayında yenə də bəyan elədi ki, Azərbaycanın güc yolu ilə Zəngəzur yolunun açılmasına heç cür yol verilə bilməz, sərhədlər dəyişilməz. Halbuki Azərbaycan dəfələrlə bəyan edib ki, bu məsələdə o gücə əl atmaq fikrində deyil. Sadəcə olaraq 2020-ci ildə 10 noyabr sazişindən irəli gələn Ermənistanın özlərinə götürdüyü öhdəliklərin yerinə yetirilməsini tələb edir. Bu məsələ bu yerdədir və mən düşünürəm ki, bu məsələlər indiki dövrdə də təbii ki, Azərbaycanın bu cür beynəlxalq vəziyyətdə, ondan sonra bütün digər məsələlərdə irəli getdiyinə görərək harbasa bir qıcıq yaradır və İranın özünün Azərbaycana elə bu dövrlərdə olan o, həmin o deməli, qıskancılığı təbii ki, bununla qaynaqlanır ki, hər deməli, böyük dövlətlər, yanımızda olan böyük dövlətlər, eləcə də Avropada olan Fransa kimi dövlətlər Ermənistan üzərindən, Qarabağ məsələsi üzərindən daima Qafqazın, Cənubi Qafqazın ən böyük ölkəsi, ən qüvvətli ölkəsi Azərbaycanın üzərinə bir təzyiq işarı kimi istifadə eləmək cəhdində bulunmaqdadırlar. Bəli, minnətdarıq sizə Tərlan bəy, ətraflı şərhiniz üçün. Bizimlə canlı bağlantıda hərbi ekspert Tərlan Eyvazov idi. İran üzərindən Ermənistan ərazisində yük avtomobillərinin qapalı şəkildə olan və gecə saatlarında qaranlıqda Ermənistan ərazisində daxil olan maşınların ümumiyyətcə içərisində nələrin daşındığı, xüsusilə silahların olma ehtimalı var deyə bir müzakirəmiz var idi. Xüsusilə ekspertimiz ətraflı şəkildə bunu şərh etdi. Xüsusilə hansı ölkələr ola bilər bunun arxasında Rusiya, Hindistan, İran variantlarını bir qədər təhlil etdik.